İyunun 17-sində Azərbaycan Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun böyük elmi işçisi, kinoşünas Ayaz Salayevin ssenari müəllifi və rejissoru olduğu Torpaq filmi nümayiş etdirilib. Filmin ssenarisi 1988-ci ildə Ermənistandan deportasiya olunan məcburi köçkünlərin həyatı əsasında yazılıb. Mərkəzi Elmi Kitabxanada baş tutan təqdimat mərasimində institutun baş direktoru Amiyanın müxbir üzvü Ərtəkin Salamzadə çıxış edərək, Ayaz Salayevin həm kinoşünaslıqda, həm də elmi tədqiqat işlərində daim uğur qazandığını söyləyib. Bildirib ki, Ayaz Salayev dəqiq sənədlər və tarixi faktlar əsasında danışan bir insandır. Bugün nümayiş etdirilən Torpaq filmində ssenari müəllifi Azərbaycanlıların Ermənistandan deportasiya olunma tarixindən bəhs edir. Sadə quruluşa malik olan filmdə ermənilərin şiddət və əzab-əziyyətlərinə məruz qalan azərbaycanlılar öz acı həyat hekayələrini danışırlar. Sonra Amiyanın Tarix İnstitutunun icraçı direktoru, tarix üzrə fəlsəfə doktoru Cəbi Bəhramov Ayaz Salayevi geniş və hərtərəfli həyat və sənət təcrübəsinə malik olan bir insan kimi səciyyələndirib. Vurğulayıb ki, kinoşünas Ayaz Salayevin Torpaq filmi tarixi nöqteyi nəzərdən tarixi sənəd, hüquqi baxımdan isə erməni faşizmini dəstəkləyənlərə qarşı bir ittihamnamədir. Alim bildirib ki, filmdə danışılan hadisələrin şahidi və elmi cəhətdən həmin dövrü tədqiq edən bir insan kimi Ayaz Salayev ssenarini yazarkən onun tövsiyələrindən istifadə edib. Daha sonra çıxış edən filmin ssenari müəllifi və quruluşçu rejissoru kinoşünas Ayaz Salayev filmin təqdimatının Milli Qurtuluş gününə həsr olunduğunu söyləyib. Ayaz Salayev, Torpaq filminin kino sənətində yeni bir janr olduğunu, tarixi prosesi görüntü vasitəsilə göstərmək istədiyini deyib. Çıxışlardan sonra Torpaq filmi nümayiş etdirilib.